Həzrət buyurur ki, dünyanın vəziyyəti bir yerdədir ki, hətta acığım gələn şeyi dəf edə eləyə bilmirəm. Özümdən uzaqlaşdıra bilmirəm. İndi birinə soyuq dəysin, qızması gəlsin, görüm nə edəcək. Nə o qripin içəcək, o da üç gün mədəsi deşiləndən sonra nə olacaq, onu sağaldacaq. O da ki, elə üç gün onsuz da sağalacaq. Elə deyir, insan o qədər acizdir. O qədər acizdir. Görürsən, 36-36 yarım olan kimi aləmi dəyir bir-birinə. Yaxşı, qoyma da ola. Elə deyir, zirəksən qoyma ola. Qoyma 36 yarım ola, qoyma 37 ola. Qoyma 38 ola. Bəs sən zirəksən, deyirsən, aləmi dağıdaram, filan elərəm, bəs məkan elərəm, cəhənnəmi. Sən ki, bir dərəcə temperaturu söndürə bilmirsən, cəhənnəmi necə söndürəcəksən? Söndürə biləcəksən, özə cəhənnəmin odur, dayı bu bayram axşamı istəmirəm çox cəhənnəmlə danışam. O bu temperaturadan fərq eləyir, o dünya odundan fərq eləyir. Hədis deyir, iğnənin ucu qədər açılsa dünyaya, dünyanın hamısını məhv eləyər, yandırar. Nə bir ağac qalar, nə bir ot qalar, nə də bir canlı qalar. Və la ədfə o ma əkruh. Ondan ki, acığım gəlir, onu dəf eləyə bilmirəm. Həzrət deyir bunu, deyir, mənim dünyam belə keçir. Vəl umuri bi yədi qeyri. Bu yandan bir məsələ də budur ki, işlərin də başqasının əlindədir. Kimin işi öz əlindədir? Heç kimin işi öz əlindədir. Hamının işi başqasının əlindədir. Bəzisinin şeytanın əlində, bəzisinin ki, Allahın əlində. Elə deyir. Bəzisini Allah idarə edir, bəzisini də şeytan idarə edir. Bəzisi haçarı şeytana təqdim edir, bəzisini də nəyib? Allaha təqdim edir. Hətta Allahın əlində olanda da bizim əlimizdə deyir. Əleyhissalamı deyir, Allahı necə tanıdın? Həzrət deyir ki, o məqsədlərimin sınmağı ilə. Mən qəst elədim, belə eləyəm, alınmadı. Qəst elədim, belə eləyəm, alınmadı. Bildim ki, bu məqsədləri də idarə eləyən kimsə var. İşim də öz əlimdədir. Yaxşı, bir nəfərin əlindədir ki, fəin şaə əzzəbəni, istəsə mənə əzab verər və in şaə əfə ənni, istəsə də mənə bağışlayar. Elədir. Biz axırda nə deyir əzrət? Deyir, fəəyyü fəqirin əfqəru minni, məndən də fəqir tər adam var. Məndən də fəqir tər adam var. Məndən fəqiri yoxdur. Yəni, insandan fəqiri yoxdur. Bəzi məxluqat insandan az fəqirdir, insan daha çox fəqirdir. Bir dənə hədisində də Həzrət deyir ki, bu ölümdən danışdıq, qoy bunu asan tərəfində deyək də. Həzrət deyir ki, mənim məqamım, mənim şənim ölümdən qorxanların şənində deyir. Yəni, mən ölümdən qorxmuram. Dünya düşün ki, ölümlər müxtəlifdir. Qorxulu ölüm də var, adi ölümlər də var. Hətta belə xoşa gələn ölümlər də var. Siz elə bilirsiniz ki, mən ölümdən qorxan bir yox. Leysə şəni mən yəxafir əl-movta. Mən o ölümdən qorxan adamlar kimi döyürəm. Mənim vəziyyətim o cürə döyür. Pəs nədir? Ma əhvən əl-movta əla səbili neyliliz və ehya el-həq. Nə yüngüldür, nə gözəldir, nə datlı və ləzzətlidir. O ölüm ki, izzətə çatmaq yolundadır və o ölüm ki, haqqı diriltməyin yolundadır. Bundan ləzzətli bir şey yoxdur ki. Zəni, biz indi yaşayırıq da, nə var əlimizdə? Hamısı dünya neymətlərindəndir. Yaxşı, bundan artığını görməmişik ki, biz 5 neyməti görməmişik ki, bu almanı yeməyə saxlayaq 5-də, elə deyir. Onun dadını bilmirik. Ona görə də biz elə bilirik ki, ən dadlısı budur. Və biz ölməmişik də. Bizim elə hamımızın nəzərində ölüm nədir? Ağırdır, çətindir, qorxuludur, vəhşətlidir. 5 nəfərlə oturursan, çay içirsən, 4-ü durub gedəndə vahimə bürüyür adamı ki, nədir? Bunlar getdi, mən qaldım. Özdə onlar gedir, sən qalırsan. Burası o qədər qorxuludur. İndi yeryüzündə neçə milyard adam var? 7-8 milyard. Yaxşı, hamı qalır, sən gedirsən. Qorxuludur, qorxuludur. Hamı qalır, sən gedirsən. Nə işığı yox oran, nə qazı yox, nə suyu yox, nə yoldaşı yox, nə çay içməyə adamı yox, nə qəlyan çəkməyə adamı yox ondan sonra. Heç nə, heç nə. Gedirsən ora, çox qorxuludur. Bu təbiətən də bizə qorxulu gəlir. Amma İmam Hüseyin əleyhissalam deyir, yox, elə deyir.
Düzdür, biz bunu təcrübətən görməmişik ki, həqiqətən mən öldüm, çox da qəşəng oldu. Çox da ləzzətli idi. Bunu biz görməmişik. Sadəcə biz buna təəbbüdən inanırıq. Məsum deyir, Quran deyir, Allah deyirik, deyir biz də inanırıq. Amma 100% də belədir. Həzrət deyir, siz dünyada ləzzət görməmişsiniz ki. İndi biz Həzrətdən soruşaq ki, dünyanın ən ləzzətlisi nədir? Deyir, dünyanın ən ləzzətlisi Allah yolunda ölmək. Ondan dadlı bir şey yoxdur. Aha, biz yaşamaqdan danışırıq. O deyir, o da yaşayışdır. O da yaşayışdır. Əksinə, yaşayışın müqəddiməsidir. Əsl yaşayışın, əsl həyatın müqəddiməsidir. Biz elə bilirik ki, elə bu gecə gündüzdür yaşayış. Yox, Həzrət deyir ki, əsl yaşayışın müqəddiməsi biz ölüm adlandırdığımız şeydir. O da gözəldir, asandır, əladır, qəşəkdir, dadlıdır. Amma bir adam izzətə aparan yoldur elə. Həqqi ehya eləyib, diriltməkli yolunda elə. Özü başqasını izzətə aparmaq lazım deyir, ha. Bir adam özün izzətə apara. Tutu özü öz əlindən deyər ki, gedək bir məqama, ki o izzət məqamıdır. İndi o başqasını da tutub aparsın, laf əla, onun məqamı laf yüksəkdir. Hələ ən azı özün tutub öz yaxından çəkməlisən. O yolda da ölsün, izzət yoludur. İmam Hüseyin əleyhissalam deyir ki, bunun yolu da əladır. Və bu ölüm özü də dadlı ölümdür. Dəsi biz bayaq dedim də onu təcrübə eləməmişik. Allah yolunda insan şəhid olanda, Allah yolunda dünyasını dəyişəndə, hətta yatağında da olsa belə o məqama çatdıranda özün, ha onda bilir dadı nədir. Ona görə İmam Hüseyin əleyhissalam deyir ki, belə bu ölüm ölüm deyib sizi qorxudublar. Çox qorxma onu ölümdən. Bizi qorxudublar. Qorxutmaqda da səbəb olub. Ha, səbəb olub ki, istəyiblər biz ibrət götürək. Və Allah, bunun bir dənə yolu var, 5 dənə yol var indi məsələn bir yerə getməyə. 4-ü qorxuludur, amma biri çox rahatdır. Amma ora hamını bıraxmırlar, xüsusi adamları bıraxırlar. İnsan da gərək özün gətirə neyniyə? Xüsusi adamların siyasına çatdıra, ondan sonra neyniyə? Ondan sonra o yoldan gedir. Orada da la xofun əleyhim və lahım yəhsənun. Nə qorxu var onlar üçün, nə də qəm var. Heç nə qorxusu yoxdur, nə qəmi yoxdur. Və nəhayət ki, qardaşlar ki, başlayacaq Quran oxumağa, inşallah siz, biz hamımız oturacaq, ona qəşək-qəşək qulaq asacaq. O, Quranın barəsində İmam Hüseyin əleyhissalam bir kəlamı, mən tamam eləyim sözümü. Dedim də, mən müqəddimə eləyədim ki, bu qardaşlar özlərinə gəlsin, namazdan sonra bir istirahat eləsinlər. Həzrət, bilmirəm, sizə rast gəlmişdi, Hacı Rahib, Hacı Ruslan, Hacı Kamal. Hacı Kamal, inşallah sən də hacı gedəcəksən. Bu hədis İmam Hüseyin əleyhissalam deyir, Allahın əlində çətin deyir, belə laf ümriyə də göndərə bilər. Yaxşı, deyir, kitab-ı Allah izzə və cəl ələ ərbəəti əşşain. Allahın bu kitabı var, Qur'an-ı Kerim. Onun 4 dənə xüsusiyyəti var. 4 dənə cəhəti var, 4 dənə tərəfi var. Oxuyub tərcümə eləyəcəm, tamam eləmişəm sözümü. Pəs birincisi nədir? Ələl ibarə, biri ibarətidir. İkincisi ələl işarə, işarələridir. Üçüncüsü və lətaif, lətifləridir Quranın, lətifləri, lətaif, lətif də, yaxşı. Dördüncü də vəl həqaik, həqiqətləridir, Quranın həqiqətləridir. Yaxşı, bir dəfə qismət olsa bu barədə geniş danışar o. Tərcümə elə görə 4 kimə aiddir? 4 dənənin hərəsi kimə aiddir? Həzrət buyurur ki, vəl ibarətü lil əvam. Quran ibarəti mənim kimlərə, avamlara aiddir. Oxu elə nədir? Üzündən oxu, savab qazan. Üzündən oxu, birini dədəsinə bir Yasin və 10 manat qoysun cibbə. Hə, ibarət bunlara aiddir, bizə aiddir. Vəl işarə lil xəvas. Amma o Qur'anın işarələri xəvassa aiddir, xüsusi adamlara aiddir. Sonra və lətaif, Qur'anın o lətif cəhəti, lətif forması, o da lil ovliya. Onlar da ovliyalara aiddir. Allahın o bəzi dostlarına aiddir. Vəl həqaiq lil ənbiya. Qur'anın həqaiqi də o ənbiyaya aiddir.
Ham görürsünüz, Allah-u Teala bir tane kitap gönderip ona göre deyirdi, Allah-u Teala Kur'an'a nur. Nur nemisindedir. Görürsen bu ışık yanır, ham ondan istifade edilir. Heç kim ondan bir nesip döyür. Allah-u Teala Kur'an'ı bir nur kimi gönderir, görürsünüz, avamlar da ondan bir fayda aparır. Xevas da ondan fayda aparır. Biraz yukarı keçdin, Evliya da ondan pay aparır, Enbiyanın da orada payı var.